Ermənistan silahlı birləşmələrinin Gəncə şəhərini Skud Elbrus taktiki balistik raketindən atışa tutması nəticəsində ölən və yaralananların sayı durmadan artır. Baku TV'nin Gəncəyə ezam olunmuş əməkdaşının verdiyi məlumata görə, dağıntılar altından 40 nəfər sakin yaralı olaraq xilas olunub. Son məlumatlara görə, dağıntılar altından 10 nəfərin cansız bədəni çıxarılıb. Həlak olanlar arasında 2 az yaşlı uşaq da var. Azərbaycan Prezidentinin köməkçisi Hikmət Acıyev bildirib ki, Ermənistanın Gəncədəki mülki əhaliyə qarşı xain və vəhşicəsində raket zərbəsi Ermənistanın hərbi siyasi rəhbərliyinin döyüş meydanındakı məğlubiyyət qarşısında acizliyinin və ümitsizliyinin əlamətidir. Hikmət Acıyev əlavə edib ki, bu mülki şəxslərə qarşı qəsdən düşünülmüş raket hücumudur. Samar. Şəhərimizin mərkəzində partlayan bu bombanın təsiri hər gündə biz təsir edir. Amma bu bizi qorxutmur, əslən. Mən buradan səslənirəm erməni alçaqlarına, erməni şərəfsizlərinə, bizi başa düşənlərə və bilənlərə və bütün dünyaya səslənirəm. Birimiz qırılsaq, minimiz də diriləcəyik. Bu mümkün deyil ki, bizi hansısa bir bombanın, hər hansı bir silahla qorxuda bilsinlər. Bu mümkün deyil. Mən bunu bütün gənclər adından, bütün azərbaycanlılar adından deyirəm. Məhlə deyib, bu belə bərbat vəziyyətdə gəldi, partlayış oldu. Qəlpələrdir, nə bilim. Allah şükür ki, elə bir yaralımız da bitər olmadı, bitər çıxartdı. Biraz anam yaşlı adamdır. Biraz xəsarət almışdı, yüngül bari apardıq. Evdə budur, buradan bura da baxa bilərsən, çəkə bilərsən. Baxa bilərsiniz, buradır. Bu bir ev təmiz, bərbat, döş, küçə baxan darbazadır. Atam da bu evde idi, ben de ayrı evde idim. Tez geldik, burası attık, gördü darmadağın olup, kapı da açmak mümkün değildi. Komşular, askerler de burada var idi. Komşuların kömeğine darvazanı görüldü, darvaza görüldü. Atamın hemen baktı gördüğünü burada kapı da açılmadı, bağlanmıştı zərbədən. Hemen bu aynadan çıkarttılar. Burada çıkarttık, kapı da bağlı, bütün ev darmadağın olubdu. Xoşbəxtlikdən bacım gibi bu evde olmayıblar. Gördüğünüz ki, hamısı dağılıbdır, evin oradan patologu da düşübdü. Hamısı qurban olsun vətənimizə, bu erməni tığalarına cavab vermək lazım. Qeyd edək ki, hazırda dağıntılar altında qalmış vətəndaşların axtarış xilas etmə işləri aparılır. Nazir Quliyev, Kamil Əmirli, Baku TV, Gəncə.